Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Son günlər ölkədə ətin qiymətində ucuzlaşma müşahidə edilir. Xüsusilə dana ətinin kiloqramı 16-17 manatdan 13-14 manata qədər ucuzlaşıb. Ətin qiymətinin ucuzlaşmasının şadlıq saraylarında da menyuların qiymətinə təsir edə biləcəyi gözlənilir. Hazırda bu məkanlarda qiymətlər minimum 50 manatdan başlayır. Bu rəqəmlərin 110, 240 və 250 manata qədər gedib çıxdığı məkanlar da var. Onların bəziləri müştərilərə menyu qiymətinə musiqi, video çəkiliş, bəy gəlin maşınını da daxil edir. Lakin bunun üçün qonaqların sayı qoyulan minimum həddi, məsələn, 300 nəfəri keçməlidir. Hətta qonaqların sayı çox olarsa, qiymətlərdə endirimlərin edilə biləcəyi də deyilir. Şadlıq evləri qiymət artımını yağın, ətin və istehlak səbətinə daxil olan qida məhsulların bahalaşması ilə əlaqələndirirlər. Lakin qeyd etdiyimiz kimi, son zamanlar bazarda ətin qiymətində ucuzlaşma müşahidə olunur. Buna səbəb isə istehlak bazarında ətə olan tələbin azalmasıdır.